Salam. Sizə bu gün bucur yeni il oyuncağı düzəltməyi öyrədəcəm. Bunu rəngli kartonlardan da düzəldə bilərsiniz. Şampun qablarını kəsib də düzəldə bilərsiniz. Hətta şampun qablarının rəngarəng olmağını istəyirsinizsə, dırnaq lakları ilə də rəngləyə bilərsiniz ya da rəngarəng yun iplərlə, yaxud çörəbəcə də iplərlə parçayla bu kəsdiyiniz şampun qablarının üzərini rəngləyə bilərsiniz, bəzəyə bilərsiniz rəngarəng salfetqalarla da onların üzərini bəzəmək olar. Baxın, bunu mən necə düzəltmişəm? İlk öncə şampun qablarını kəsirsiz. Yarım santimetr. Ya da 1 santimetr enində. Hər iki tərəfdən ucundan dəşirsiniz. Qıyığı da dəşmək olar, əgər yumşaq şampun qabıdırsa. Baxın, bu kəsdiyim ketçupun qabıdır. Ketchupun qabını da deyim ki, şampun qablarından, bəzi şabon qablarından daha da rahat kəsilir. Qayçı ilə kəsmək olar, çünki materialı yumşağıdır. Bunlar da bu netin qabıdır, belə kəsmişəm. Bu da xlor alır sizə. Baxın onun qabıdır. Çox gözəldir, rahat kəsilir. Bunlardan düzəldə bilərsiniz. Bunu düzəltmək üçün bunun ortasına bir skripka dəmirini keçitmişəm. Skripka dəmirini açırsız qələbətindən. Aşağısından baxın. Qələbətindən belə bu formada borursuz, yastı formaya salırsınız. Əgər aşağısından başqa oyuncaqda salacaqsa, sallaca salarsa, yuxarısını belə də edə bilərsiz. Aşağısını da edə bilərsiniz, amma məncə tək daha yaxşıdır. Həm də bunu millimetr millimetr daha da elə əsas yaxşıdır, ölçülərini düzələsəz yaxşıdır. Çünki məndəki kimi yoxsa bunu bura biraz burası biraz bir-birnə fəqlənir. Amma yenə də gözəl bir fiqur alınır. Ortası da uşaqların əlində olur, şarlar, çörəbəcə, fiquralı ürək formasında, doğuşan formasında şarların altındakı çubuq, bax həmin çubuqdandır. Aşağısında bir dənə muncuq, yuxarısında bir dənə muncuq rahat oturmağınla ötürəy. Bunun bucür əyri fiquru almamasından ötürü siz nə edə bilərsiniz? Bunu mmm birinci aşağısını hansını qoymusunuzsa, bunu ilk öncə üstəgəl formasında düzəldirsiniz. Üstəgəl formasında keçid edirsiniz bunu üstəgəl. Sonra da bunu x hərfi formasında üstəgəli o aralarında boşluqlara keçid düzəldirsiniz, bunu keçid edirsiniz. Sonra da birinci aşağıdan hansını hansı cütlüyü keçitmisinizsə, çıx formasında birinci onun ayağına keçirdisiniz ki, məsafəsi çatсын. Aşağıdan buralı, yəni bunun ağzı burnu əyilməsin. Belə burada olduğu kimi. Sonra ikinci hansını keçitmisiniz, onu keçirdisiniz. Sonra üçüncü, sonra axırıncı hansını yuxarıda keçitmisiniz, yuxarıda olan təbii ki, gəlib bu yuxarıdakına. Yo, ana xırınca olacaq burada. Onda da bunun forması forma formasını itirməyəcəy, yəni dairəvi forma alacaq. Sağ olun, sağ olun.